Hər kəsə salam, Uznet kanalına xoş gəlmisiniz. Bugünkü videoda biz əlillik pensiyası üçün müraciət necə eləməli olacağını o barədə danışacağıq. Daha doğrusu bunu onlayn necə eləmək olarsa o barədə. Bundan öncə siz əmək və əhalinin sosial müdafiə nazirliyinə yaxınlaşaraq bunu edə bilərdiniz, amma hal-hazırda bunu onlayn da eləmək mümkündür. Daxil olmaq lazımdır daxil olmaq lazımdır o müvafiq sayta. Əlbəttə ki, hemişə olduğu kimi mütləq şəkildə bu linki geyd edəcəyəm ki, siz də keçid alıb istifadə edə biləsiniz. Daxil olundandan sonra isə burada 2 dənə bölüm var. Gördüyünüz kimi xidmət almaq istədiyiniz mərkəz, bu mərkəzi ey, tekstil bitənə mərkəzi var. Daha sonra burada məlumatları qeyd edirsiniz, hansı xəstəliklərlə əlaqədar. Daha sonra xidmətin tarixini seçirsiniz və burada gördüyünüz kimi yerlərdə qeyd olunur ki, nəqdə boş yer var. Məsəl üçün seçə bilərsiniz. Gəlin seçək fevral ayın 6-sında xidmətin saatını seçirsiniz, məsəl üçün 10:30-da və daha sonra növbət mərhələsi. növbəti mərhələsi, növbəti mərkəzdə finkod məlumatlarınızı qeyd edirsiniz, şəxsiyyət nömrəsini yazırsınız və daha sonra irəli düyməsini seçirsiniz. Daha sonra növbə haqqında məlumat olacaqdır bu mənə də müraciətiniz artıq göndərilmiş olacaqdır. Bu müraciəti göndərəndən sonra artıq siz mesaj yer məlumat gələrkən ə, istifadə edə bilərsiniz. Ə, daha detallı təsdiq olsun ki, deyə bilməyəcəm çünki şəxsən özüm müraciət etməmişəm, amma ə, zənnimcə məs bu şəkildə olacaqdır. Yəni İrəli düyməsini seçəndən sonra növbədən sonra, daha sonra sizə məlumat gələrkən müvafiq saatda yaxınaşa bilərsiniz. Amma mütləq şəkildə ə, cavabı gözləmək lazım olacaq. Ətraflı məlumat üçün yenidən əmək əhalinin səhiyyəm dəfə nazlinə müraciət etməyi tövsiyə edirəm, çünki mən sadəcə gördüm ki, onlayn müraciət var, amma daha sonra müraciətdən sonra necə bu mərhələ baş verirsə, təəssür deyə edirəm ki, onun dəqiq deyə bilməyəcəm. Ümid edirəm ki, bu məlumat sizə faydalı oldu. Kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti